Hər vaxtınız xeyirli olsun, dəyərli Zəfər TV Az Xəbər saytının izləyiciləri. Hər birinizi salamlayıram. Bildiyiniz kimi biz yenə davam edirik şəhidlərimizi sizlər üçün çəkib tanıtmağa. Bizim üçün şəhidin ili yoxdur, nə məkanı yoxdur. Hər biri bizim başımızın tacıdır. Nə qədər şəhidlərimiz varsa, ilindən asılı olmayaraq, bugün İmişli rayonundayıq. Bir neçə gün öncə də İmişli rayonuna gəlmişdik, amma bəzi səbəblərdən, yəni vaxt çatışmamazlığından ailələrimizin yarısını ziyarət edə bilməmişdik. Bugün İmişli rayonundakı Aprel şəhidimizin ocağındayıq. Yanımızda şəhidimizin valideyni var. Və istəyirəm ki, biraz siz şəhidimiz haqqında danışasınız. Və bugün aşağıda biraz danışdıq, düzdür. Yəni çəkiliş eləmədi. Elə istəyir ki, biraz da izləyicilərimiz də tanısın. Siz qeyd edeyim ki, şəhidimizin anası müəllimədir. Sağ olsun, bugün bizə dəstək oldu. Bizimlə birlikdə şəhidlərimizin məzarını ziyarət elədi. Bizə yol göstərdi ziyarət eləmək üçün şəhidlərimizi. Allah sizin hər birinizə səbir versin. Bizlər elə bir Azərbaycan vətəndaşı olaraq hər zaman sizlərin yanındayıq. Düzdür, bizim üçün məsafələrin önəmi yoxdur. Yəni, gücümüz çatdığı qədər, çalışdığımız qədər sizlərin yanındayıq. İstəyirik ki, çəkək, paylaşaq, qoy bizim igid qəhrəmanlarımızı bütün xalqımız tanısın, gələcək nəsillər tanısın, bilsinlər ki, necə qəhrəmanlar böyüdən bir ölkədə yaşayırlar. Yəni, hər şey o, mən elə bu 44 günü vətən müharibəsini deyirəm, qardaşımız axırı şəhid olsa da, yəni müharibə bitdi, ya şəhid oldu, dəfn olundu deyə hər şey onları.